Samir Bayramov qırmızı lentlə yarış meydanına çıxacaq, qara kəmər sahibi, onun rəqibi Elbrus Məmmədov isə qəhvəyi kəmər bağlayıb. Kyokushinkai təlimi bu karatenin dediyim kimi ən sərt üslublarından biri hesab olunur. Vaxtilə Matsutasu Ayama 1950-ci illərdə, 1960-cı illərin əvvəlində bu döyüş təliminin əsasını qoyarkən ona əbəs yerə belə bir ad verməyib. Mütləq həqiqət axtarışı, yəni insan nəyə qadir olduğunu, özü haqqında mütləq həqiqəti bilməlidir və bu yolda irəliyə doğru inamla getməlidir. Lakin bu yolun sonu yoxdur. İnsan bu döyüş təlimi ilə məşğul olarkən hətta ən ağıl dövründə, qocalıq çağlarında belə öyrənməli, bir daha öyrənməlidir. Başqa sözlə Matsutasu Ayamanın da dediyi kimi bu döyüş təliminin imkanları nəhayətsizdir və hər dəfə onu öyrəndikcə yeni-yeni maddələr, yeni-yeni müddəalar aşkar olunur və hər dəfə də bunları öyrəndikcə onların kəmərinin rəngi də dəyişilir. Bu barədə mən birinci reportajımızda qeydlər bildirmişdim. Bu rəng dəyişmənin, yəni ağ kəmərdən qara kəmərə doğru irəlilədikcə onların rənginin dəyişməsinin mahiyyəti nədir? Təsəvvür edin ki, idmançı əgər ilk dəfə məşqə çıxırsa, onun hələ kəməri tamamilə ləkəsizdir. Yəni o hələ bu döyüş təlimində demək olar ki, heç nə bilmir. Tədricən vaxt keçdikcə, məşqlər bir-birini əvəz elədikcə, karateçi zəhmət çəkdikcə onun bu zəhmətinin təri kəmərində özünü büruzə verməyə başlayır. Kəməri rəngi müəyyən müddət keçdikcə dəyişir. Sarı, narıncı, qəhvəyi, yaşıl, qara rənglərə boyanır və qara rəng bu bəlkə də belə qiymətləndirilə bilər ki, bəli, artıq döyüş təliminin Bu döyüşdə Məmmədov Elbrus qalib gəldi, Azərbaycan. bütün sirləri öyrənilib, amma belə deyil. Matsutasu Ayama qeyd edirdi ki, əgər idmançı 10-cu dan qara kəmər dərəcəsinə layiq görülübsə, yəni Bu onun kəməri döyüşlərdən artıq sonra qara Məmmədov rəngdədirsə, Elbrus bu da Azərbaycan hələ 5-ci onun yer, heç də kamillik Bayramov Samir dövrünə Azərbaycan qədəm 6-cı qoymayıb. yer, Əliyev Akşin Azərbaycan 7-ci yer, Hüseynov Ruslan Dəlalət Azərbaycan eləmir. 8-ci Belə ki, yer. idmançı yenə də öyrənməlidir və bu zaman qara kəmər də tədricən didilib, didilib yenə də ağ rəngə boyanır və hər şey yenidən başlanır.